Gözəl bir rəsm yaxşı bir dost kimi də deyirlər. Sənə yoldaşlıq edər, rahatlıq verər, dünyanı rəngləndirər. Onun da dostu tutduğu fırça çəkdiyi rəsmlər idi. Söhbət dünya şöhrétli rəssam Tahir Salahovdan gedir. Xalq rəssamı Tahir Salahov bu gün dünyasını dəyişib. Allah rəhmət eləsin. Hər bir şəxsin simasında zamanın portretini görmək olar. Ancaq elə insanlar var ki, onlar zamanın simasına çevrilirlər. Bu gün həmin şəxsiyyətlərdən biri, dünya mədəniyyətinin əfsanəsi, xalq rəssamı Tahir Səllahov dünyasını dəyişib. Xalq rəssamı 1988-ci ildə ürəyindən əməliyyat olunduğu üçün ildə bir dəfə Almaniyaya yoxlanışa gedirdi. Müalicə olunmalı idim. Həyatımızın müəyyən bir dövründə hər şey ola bilər. Mənə çox xoş idi ki, məni heç kəs unutmamışdı. Bu dəfədə yoxlanış üçün Berlinə yollanan 93 yaşlı rəssam Tahir Salahov müalicə aldığı klinikada dünyasını dəyişir. Mənim üçün Tahir Salahov hələ sağdı. Mən çox məyus oldum. Uşaqlıqdan tanış olub sənət yolunda birgə addımlamışıq. Onun kimi sənətkarın dünyadan köçməsi haqqında danışmaq mənə çox çətindir. Mən dan ağlayıram. Ağlayıram ona görə ki, o hələ yaşayıb piratmalı idi. Bu zür ağıllı, zərif, peşəkar və çox müdrik bir insanın yoxluğunu hər zaman hiss edəcək. O hər sözünə cavabdeh idi, sözünün ağası idi. Əlbəttə ki, onun uzun illər akademik olduğu Rəssamlıq Akademiyası üçün əvəz edilməz itkidir. Bu gün təkçi Azərbaycan yox, həm də bütün keçmiş esteri kədər içindədir. Rusiya hər zaman bu gözəl insana xüsusi diqqət yetirib. O öz emalatxanasında hər gün işləyirdi, dünyaya gözəl əsərlər bəxş edirdi. Mən Azərbaycana, onun ailəsinə, bu dünya vətəndaşına sevən bütün insanlara səmimi başsağlığı verirəm. 1928-ci il noyabr ayının 29-unda Bakı şəhərində anadan olan dünya şöhrétli rəssam Tahir Səlahovun yaratdığı tablolar təkcə Azərbaycan incəsənətinin deyil, həm də dünya təsviri sənətinin inciləri sırasındadır. Rəssamın yaratdığı əsərlərə baxarkən xeyli düşünməli olursan. O da bir əsəri çəkməzdən öncə xeyli düşünürdü. Həmişə deyirdi ki, rəssam hər zaman işinə şübhəylə yanaşmalıdır. Bir əsər yaratmaq üçün uzun müddət onu qiymətləndirərək fırçası ilə gördüyünü, düşündüyünü göstərməyə bacarmalıdır. Bunun üçün də o istədiyini bərbəzəyəsiz, çılpaqlığı ilə on üzərinə həkk edirdi. Bunu qəbul etmək çox çətindir. Salahov müasir təsvir incəsənətinin bir əsənəsi idi. Onun yaradıcılığında portretlər üstünlüyü təşkil edirdi. O çox yaxşı və qeyri-adi bir insandı. İncəsənətin sələhətli səfiri adlanan Tahir Salahov işinə həmişə xüsusi həssaslıqla yanaşardı. Onun yaradıcılığında görkəmli yeri Azərbaycan neftçilərinə həsr etdiyi Növbədən qalanlar tablosu tutur. Onun əsərləri bu gün dünyanın bir sıra muzeylərində, sənət mərkəzlərində nümayiş olunur. Fider Əliyev, Fikrət Əmirov, Qaraqarayev, Rəsul Ruzayev, Seyidəzm Şirvani, Mirzələ Əkbər Sabir böyük ustallıqla çəkilmiş portretlər həm də Tahir Salahovun bir şəxsiyyət kimi öz portretinin cizgiləri sayıla bilər. Tahir Teymirovici ilə daha yaxından tanışlığımız Yekaterina Mədəniyyət Fondunda onun ilk sərgisini təşkil edəndə təsadüf etdi. 2016-cı ilin sərgisidir və ancaq onda başa düşdüm ki, məniyə Tahir Salahovun sərgilərini xatırlamır. Çünki bu elə onun Moskvada baş tutan ilk böyük sərgisidir. Görkəmli iqtisayiy xadim Tayir Səllahovun həyat və yaradıcılığı vətənnəvə və mədəniyyətə təmənnasız xidmətdən ibarət olub. Xalq rəssamın cənazəsi Bakıya gətirilərək birinci fəxri xiyabanda dəfn olunacaq. Maya Sabir Qızı Fərid Əkbərov İTV xəbər.